Azərbaycanlı həkimlər Ümumdünya Səhiyyə Təşkilatının səhiyyə sistemində ölkələrarası dərmanlara, COVID-19 və digər peyvəndlərə effektiv nəzarət və monitoringin gücləndirilməsi mövzusunda sertifikatlaşdırma proqramında iştirak edib. Təlimdə iştirak edən Azərbaycanlı 9 həkimin hər biri imtahanlardan uğurla keçib və Ümumdünya Səhiyyə Təşkilatının sertifikatını əldə ediblər. Bu seminar bizə digər ölkələrin təcrübəsini paylaşdırdı, yəni göstərdi. Elektron sistemin formalaşdırılması, həmin sistem vasitəsilə istənilən bir dərman vasitəsinin Respublikanın bütün ərazilərində işləyən, fəaliyyət göstərən həkimlərə çatdırılması, yəni və digər məsələlər barəsində yəni böyük məlumatlandırma işi getdi. Doğrudan da treningin bizim biliklərimizə çox böyük, artmasına çox böyük təsiri oldu. Bu treningdə iştirak elədik, biliklərimizi yenilədik, artırdıq. Növbəti illərdə də bu cür treninglərə məmnuniyyətlə qatılarıq. Sizin imtahanları uğurla keçib sertifikatlar qazanmağınız bir daha göstərdi ki, bu kursu keçirməklə doğru qərar vermişik. Təlimçilər çox peşəkar idilər. Onlar kiçik bir yer olmasına baxmayaraq Estoniya təcrübəsini, həm də çox böyük ərazi olan Ukrayna, Belarus və digər ölkələrin təcrübələrini bölüşdülər. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Hande Harmancı bildirdi ki, Azərbaycan təmsilçiləri iştirakçı ölkələr arasında ən yüksək nəticə əldə edib. Farmako nəzarət bizim üçün çox önəmli, özəlliklə yeni dərmanların və yeni peyvəndlərin sahaya çıxmasından sonra bunları izləmək və təhlükəsizliklərini və etkinlikləri, təsirlərini nəzarət etmək çox-çox önəmli. Onun üçün bu təlimin uğurlu olmasını diliyorum Azərbaycan üçün. Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Ofisinin Azərbaycandakı nümayəndəliyinin eksperti Cəvahir Süleymanova isə bildirdi ki, koronavirusa qarşı hazırda yeni peyvəndlər ortaya gəlib, bu peyvəndlərə nəzarət və onların təhlükəsizliyi məsələsi çox vacib məsələdir. Və onu nəzarət etmək üçün, onun qeydiyyata almaq üçün əlbəttə ki, mütəxəssislər lazımdır və Ümumdünya Səhiyyə Təşkilatı çalışır ki, onlayn şəkildə və başqa bir şəkildə necə olursa təlimlərin aparılması və yerli ekspertlərin hazırlanmasında dəstək olsun. Və biz çox şadıq ki, Azərbaycandan çox böyük bir qrup iştirak eləyib. Qeyd edək ki, təlim 5 gün davam edib və onlayn formada həyata keçirilib.